Şamaxının Göylər kəndində avtomobil yolunda da qəza qeydə alınıb. Rayon sakinləri 59 yaşlı Hikmət Vahidova məxsus VAZ 2106 markalı avtomobillə 25 yaşlı Ramo İsayevin idarə etdiyi Mercedes markalı nəqliyyat vasitəsi toqquşub və zərbənin təsirindən Mercedes yoldan çıxaraq aşıb. VAZ 2106-nın sürücüsü Hikmət Vahidov müxtəlif bədən xəsarətləri ilə Şamaxı Mərkəzi Rayon Xəstəxanasının cərrahiyyə şöbəsinə yerləşdiriliblər. Xəstənin vəziyyətinin ağır olduğu bildirilir. Faktla bağlı Şamaxı Rayon Polis İdarəsinin İstintaq və Təhqiqat Şöbəsi tərəfindən araşdırma aparılır. Öz kəndimizdən, Ocul kəndindən gəlib rayona Şamaxıya getmək istəyirdim. O bir tərəfdən, yolun o bir tayından da çökəkdən üstümə çıxdı. Toqquşduq, hadisədə ki, gördüyünüz kimi daha.